Vətənimizin müstəqilliyi, torpaqlarımızın azad olunması naminə ölümü gözə alan gənclərimiz bu müqəddəs amal uğrunda şəhid olursa, bu xalqımızın böyüklüyüdür. Şəhid verməyən xalqın mənliyi olmaz. Şəhid qanı axmayan torpaqdan vətən olmaz. Bizim xalqımız vətəninə, torpağına bağlı qəhrəmanlar yetişdirən xalqdır. İgid qardaşlarımız bu qəhrəmanlığı, mübarizliyi 2-ci Qarabağ müharibəsində nümayiş etdirdilər. Azərbaycanın mərd oğulları torpaqlarımızın azadlığı üçün, vətənimizin illərdir düşmən tapdağından xilas olması üçün canından keçdilər. Azərbaycanın ərazi bütövlüyünü bərpa edən qəhrəmanlarımızdan biri də Bəxtiyarov Orxan Sərvər oğludur. 13 sentyabr 1991-ci ildə Daşkəsən rayonunda anadan olan Orxan zəhmətkeş və sadə ailədə böyüyür. Orxan ailənin kiçik evladı idi. Təhsilini 1998-ci ildə Daşkəsən rayonunun İmadəddin Nəsimə adına bir sali tam orta məktəbdə başlayır və 2009-cu ildə təhsilini başa vurur. Məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanır və xidmətini şərəflə başa vurur. Orxan 11 aprel 2019-cu ildə ailə həyatı qurur. 2 aprel 2020-ci ildə oğlu Tunar dünyaya gəlir. Övladına bağlı və nümunəvi ata olan Orxan Tunarla vaxt keçirməyi çox sevirdi. Orxan 30 sentyabr 2020-ci il tarixində könüllü olaraq orduya yollanır və Füzuli, Xankəndi, Şuşa uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşaraq böyük şücaət göstərir. 7 noyabr 2020-ci ildə Şuşa uğrunda gedən döyüşlərdə şəhid olur və şəhidlik zirvəsinə adını böyük hərflərlə yazır. Şəhid Orxan Bəxtiyarov Daşkəsən rayon Şəhidlər xiyabanında böyük izdihamla dəfin olunmuşdur. Xalqımız heç vaxt vətən naminə canını qurban vermiş şəhid evladlarını unutmayacaq. Onları əbədi xatirə kimi qəlbində yaşadacaqdır.